Roza kız, yaman kaçırsan. Yok, qonaq deyəsən sənin öz adamındır. Yaman kaçırsan, yaman. Mənim adamım yoxdur. Bugün hər hamı sizin qonağınızdır. Bu mənim adamımdır, mənim. Kral gəlir, kral. Səvab mənim üçün. Necəsiz? Sağ olun, sağ olun. Deyirəm, gəl sənət mənim. Ay, ay, Təkin xanım, ay, qoşu, ayağla gəlmişəm bura. Alt üst eləmişik bağı. Yoldaşım, nəvələrim, uşaqlarım samavarı aktarırıq. İndi yadıma düşdü ki, siz bağa köçəndə samavarı sizə vermişik. Qonaqlarım yanırlar susuzluqdan, sən Allah samavarı qaytar. Demirəm, o köhnə Nikolay samavarı niyə lazım olsun? Elə Nikolay samavarı, elə ona görə onun qiyməti qiymətsizdir. Deyirəm, Roza xanım, dəhşətdir. O deyir, pay verib dərdindən ölmək məsələdir. Bana gələndə götürdüz verdiniz ki, Aytəkin götür, qızım, samavarı verirəm. Hep verirəm ki, qonaqları qarşıyasın. Hələ qonaqları qarşıyasın. İndi gəlmişəm, qaytar. Gəl elə öz samavarında sənə bir çay verim. Qonaqlar, uşaqlar başını qatacaq. Mən samavarı sizə verəcəm. Allah sizdən razı olsun. Ki, belə gözəl. Bağınız var sizin. Biz keçib gəlmişik. İnşallah bir dəfə sizi xüsusi dəvət edərik bağa. Elə açarı da verərik sizə. Bugünləri açar Roza xanımdadır. Sizi yola salaq, gözəl bir ifa eşidək də qonşular da istəyər sizin səsinizdə eşitsin. Böyük məmuliyyətlə mən hazır.